Salam əziz və hörmətli izləyicilər, hər kəs xoş gördük, hər kəsin günü uğurlu olsun inşallah. 31 yanvar 2024-cü il. Gördüyünüz kimi iki baş yanı balalı mal satılır. Gördüyünüz bu iki başdan bir başı hal-hazırda 3 gündür doğur, gün ərzində 6 litr süd verir. Digəri isə bir ay olar doğur, o da təxmini 6 litr, ikisi də bala mənavə süd verir. Biri erkək balalıdır, digəri isə dişi balalıdır. Buyurun, baxın dəyərli izləyicilər. Süt qiyməti, yəni ikisinin qiyməti 3800 manatdır, birinin qiyməti 1900 manata düşür. Hər kəsdən xahiş edirəm, real alıcılar əlaqə saxlasın və hər kəsə öncədən təşəkkürlər.